Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve alihi tahirin. Ve lanetullah ala a'daihim ecmain min el-an ila liqai yevmiddin. Nahmeduhu ve nesta'inuh. Rabbi şirah li sadri ve yassir li emri. Ve ahlul uqdatan min lisani yefqahu qawli. Sadaqallahu aliyyul azim. Allah Teala bu günü tamam müminlere mübarekler karar versin inşallah. Allah Teala tamam müminleri, xüsusən bu cəmdə əyləşənləri inşallah Məkkə ziyarətində olanların savabını əta eləsin inşallah. Allah Teala axırıncı bayramımız qərar verməsin inşallah. Bizi inşallah ağa ilə bayram eləyənlərdən qərar versin inşallah. Bilirsiniz bu xütbə namazın cüzündəndir. O cəhətdən mən də heç istəmirəm çox sizi saxlayım burada. Bilirəm hamının əslində bayram dişi olmamalıdır, amma hər halda bir qurban kəsməyi var, bir bozbaşdan yatdan yeməyi var, tələsirsiz ona, amma bu bayram namazlarının xütbəsi eyni necə cümə namazının xütbələri cüz-i namazlandı, namazın cüz-inləndi. Bu bayram namazının da xütbələri namazın cüz-inləndi. Fərqi bundadır ki, onda xütbə əvvəldədir, burada xütbə axırdadır, o cəhətdən bunu keçən dəfə də dedik və adam hər dəfə istəmir deyə bunu. Elə bilərlər ki, biz istəyirik çox adam olsun oturub qulaq asmağa. Bizə fərq eləmir çox olsun, az olsun. Fərqi axirətdə olacaq ki, onu da hər halda çox adam qulaq assa, əcri biraz çox olar, bizə də verirlər. Amma belə bir mövzudur ki, biz onu danışacaq sizə inşallah. Onu elə az adam da olsa danışacaq, çox adam da. Amma o ki, namazı qılır, xütbəyə oturmur, biraz o məsələ. Hər halda demirəm, namaz işqallıdır, amma namazın cüzündəndir də ona. İndi xoşuza gəlməsə də məcbursuz qulaq asmağa. Elə biz namazı da məcbur qılırıq, da könlümüzlə qılmırıq. Gələ, sübh namazın cəmaat ilə məcbur qılırıq. Onda qalmışdı belə uzunluqda 9 dənə qunut, biraz çətindir. Amma hər halda istədim onu çatdıram ki, biz hər dəfə, keçən dəfə orucluqda da mən əvvəldə dedim ki, xütbə namazın cüzündəndir. Ona görə gördüm belə biraz, məsələn, hətta onu deyəndən sonra da deyənlər oldu ki, tələsürük biraz tez ol. Ona görə da demədim, dedim, indi oturanlar, kim oturar, onlara deyərəm ki, siz düz elədiniz, oturduz da bu namazın cüzündəndir. Hər halda, inşallah Allah Teala bu bayramı mübarək eləsin. Ondan sonra Allah Teala tamam möminlərin bu müşkillərini inşallah həll eləsin bu günlərdə. Allah Teala qismət eləsin o əleyhissalam deyən ki, hər gün ki günah eləmirsən o bayramda Allah bizim 365 günümüzün hamısını inşallah günah eləməməyimizlə bayram qərar versin inşallah. Mən biraz bu xütbə ki, söhbət ki, nəzərimdə tutmuşam inşallah onu tamam eləyim. Bəhsimiz bir nəzərdə belə tutduq ya təsadüfən belə alındı ki, həmişə çox danlayırıq cəmaatı. Bu dəfə bir dənə sözü söhbət eləyə bir formada ki, da heç kimi danlamayaq. Soban adında bir xəlifə, əshabı, səhabəsi vardı Həzrəti Peyğəmbərin. Həzrəti Peyğəmbəri çox istəyənlərdən idi, həddindən artıq çox istəyirdi. Də o bəziləri kimi elə yalandan Peyğəmbərin üzünə gülüb, gedib dalda da münafiqliyi, əslində dalda da münafiqliyi eləmirdilər, orada münafiqliyi eləyirdilər ki, Peyğəmbərin üzünə gülüb və belə. Onunla da işimiz yoxdur, dedi, heç kimi danlamayacaq. Soban bir gün Həzrəti Peyğəmbərin yanına çox narahat halda gəldi, həddindən artıq. Belə ki, bunun narahatçılığı Həzrəti Peyğəmbəri də narahat elədi ki, Soban, nə olub sənə bu qədər narahatsan? Dedi, ya Rəsulallah, mən bir şey fikirləşdim, ondan narahatam. Dedi, nə fikirləşdim? Dedi ki, mən fikirləşdim, dünya qutarır, ömür də azdır. Gezi tez, dünya, ölüm bizi bir-birimizdən ayıracaq. İki halda ahirətdə insan ola bilir, ya beşdə, ya cəhənnəmdə. Mən cəhənnəmdə də olsam səndən ayrı olacam, beşdə də olsam, çün sizin məqamınızla, dərəcə özünə bizim dərəcəmiz fərqlidir,
ona görə ayrı-ayrı məqamlarda və dərəcələrdə olacaq. O cəhətdən qəm məni belə bu cür əhatə eləyib və mənə qələb eləyib, çox da çətindir mənə buna dözmək. Soğuban bu dərdin Həzrəti Peyğəmbərə deyən kimi Nisa surəsinin 69-cu ayəsi gəldi. Allah-u Teala bir dənə müjdə verdi Soğubana və bütün möminlərə ki, narahat olmun. Ayə bu cürədir ki, yəqin oxumusuz bilirsiniz. Buyurdu ki, və mən yüteillaha və rəsulə fəulakə məəlləzinə ənəməllaha əleyhim. Kim Allaha və Peyğəmbərə tabi olsa, o insanlar Allah Taala onlara nemət verən adamlarla bir yerdə olar. Kim Allaha və Peyğəmbərə tabi olsa, o adam bahəm olacaq qiyamətin günündə o şəxslə ki, ənəməllah əleyhim. Allah Taala onlara nə veribdir? Nemət veribdir. Biz Həmd surəsini ki, indi oxuduq və hər gün 10 dəfə bizə oxumaq vacibdir. Orada bir yerdə biz ki, Allahdan neçə şey istəyirik, gəlib deyirik ki, İhdinə siratəl müstəqim, Allah məni düz yola hidayət elə. Siratəlləzinə ənəmtə aləyhim. O şəxslərin yoluna hidayət eləyinə ki, onlara neymət vermişsən. Ki, qeyril məqdub əleyhim vələ zalın ki, o qəzəblənmiş yoldur, nə də onlar zəlalətə düşməyiblər. Bu nemət bu Həmd surəsində də var və çox yerdə də var. Burada da Allah Taala buyurur ki, deyir, onlar ki, Allaha və Peyğəmbərə tabi olublar, qiyamətin günündə, axirət aləmində nə olacaqlar? İman gətirənlərlə bir yerdə olacaqlar və nemət verilmişlərlə bir yerdə olacaqlar. Ki, həmin Həmd surəsində də biz Allahdan istəyirik gündə 10 dəfə vacibi formada ki, bizi hidayət eləginə, hara? Siratəlləzinə ənəamtə əleyhim. O şəxslərin yoluna ki, onlara nəmət veribsən. Sonra ayənin ardı başlayır saymağa. Minən nəbiyyin, bax, onlar ibarətdir kimlən? Həmin o nəmət verdiyimiz adamlar. Həmin o adamlar ki, biz Həmd surəsində Allahdan istəyirik, onların yoluna bizi neynəsin, hidayət eləsin. O adamlar ibarətdir, minən nəbiyyin, peyğəmbərlərdən və sülaha, və siddiqin, siddiqlərdən və şühəda və şəhidlərdən və salihin və salihlərdən. Və həsünə ulaikə rəfiqə, Allah Taala da ardıcan deyir ki, görün nə gözəl dostlarınız var. Nə gözəl yoldaş tapmışsınız özünüzə və nə gözəl yoldaşlıqdır bu yoldaşlıq. Gör, kimlərlə siz həmnişin və bərabər olacaqsınız. Burada bir ictimai məsələ də var, mən axırda ona fikir inşallah deyəcəm onu. Amma bir neçə dənə əlavə şey istəyirəm buradan çıxarış eləyəm. Baxın, Allah Taala buyurdu ki, sən narahat olma. Sən əgər Allah və Peyğəmbərə tabi olsun, elə Peyğəmbərlə bir yerdə olacaqsan. Salihlərlə bir yerdə olacaqsan, siddiqlərlə bir yerdə olacaqsan, şəhidlərlə bir yerdə olacaqsan. Hətta bir başqa səhabələrdən də biri ağlayırdı ki, ya Rəsulallah, day mənə şəhidlik qismət olmadı. Cün, elə can verirəm burada. Nə olacaq Həzrət Peyğəmbər? Bu ayəni oxuyur onun üçün. Hətta və hədis də varımızdır, siz möminlərdən Allaha və Peyğəmbərə tabi olasınız, gələsiniz, hətta döşəyinizdə də ölsünüz, elə siddiqlərlə, ənbiyə ilə, şühədalarla nəsiz bir yerdəsiniz ki, o cəhətdən narahat olmun. Amma məsələ bir bundadır ki, bizim dinimiz ki, bir dənə ictimai dindir, xalis fərdlərdən təşkil olunmalıdır. O fərdin düzəlməsi bir məsələdir. Onun ictimaiyyətə yapışması, ictimaiyyətlə, cəmiyyətlə nə olması, uyğunlaşması başqa bir, o da ikinci məsələdir. Amma üst-üstə götürəndə deyirlər ki, bir dənə şəxsin özünün düzəlməsi asandır nisbət həm cəmiyyətin düzəlməsindən, həm də onun cəmiyyətə neynəməyindən uyğunlaşmasından. Cəmiyyətlə tətbiq olunmasından.
Bu çətindir. Çünki cəmiyyətdə mömin olanda nə olar? Möminlərin hamısı elə bir-biri ilə oturdur eləmir ki. Görsən, o da namaz qılandı, o da namaz qılandı. Deyir, məsələn, deyir, nəsə mənimki ondan alınmır. Heç belə günah da deyir, ha, fərz eləyək də. Nəsə də, ha, bu biraz çox danışandı, bu biraz az danışan. Tutmur da, zamikan ne eləyir? Bu az danışmağı sevir, bu çox danışmağı. Bu çox danışmaq eşidən də narahat olur, o da az qulaq asan olanda narahat olur. Buna lazımdır, çox danışsın, buna qulaq assınlar. Görsən, gedir o az danışır, özü kimisini tapır, bu da özü kimisini tapır. Bu ki günah da deyir, qəşəkdir də. Elə gedib birinə əziyyət verincə, rahat ged, o adamla otur gülən ki, səndən tutur da, elə günah da deyir. Amma yenə görsən cəmiyyətdə lazım olanda bu adamlar bir yerdə olsunlar, hə, ola bilmirlər. Görsən bu cəhətdən biraz məsələ çətinləşir. Elə bil biz 5 nəfər, bir 6 nəfər bir dənə ictimai məsələdə bir yerdə olmalıyıq. İndi üçü bu xasiyyətdədir, üçü bu xasiyyətdədir. Ya dördü bu xasiyyətdədir, ikisi bu xasiyyətdə. Bunların uyğunlaşması lazımdır. Və hələ cəmiyyətdə mömin olmaqdan ötürü, bax, belə deyək də, fərdi iman bir ayrı məsələ kimi biz götürək. İctimai imanı, yəni ictimai vəzifəni, lap belə deyək, bir ayrı bir məsələ kimi götürək. İctimai vəzifəni yerinə qoymaqda, uyğunlaşdırmaq biraz nədir? Çətindir. Və çox şey də istəyir adamdan. Çox şeyləri tərk eləmək istəyir, çox şeyləri əmələ gətirmək istəyir. Belə deyək də, hər hansı bir şeyin ki şəraiti var, gəlib ora düşməkdən ötürü, bu özü də bir dənə çoxlu şəraitlər istəyir. Ki o ictimai məsələlərdən bir neçə dənəsinə mən işarə edeyim, qaydaq bu ayənin ki dedim içərisində bəzi mətləblər var, bir neçə dənə onu deyim, tamam eləyim. Məsələn, cəmiyyətdə elə kimdənsə oturub durmaqdan, ki nə qədər bu barədə biz hədis oxumuşuq, ayələrimiz var, siz özünüz də bilirsiniz, eşitmişsiniz ki kimlərlənsə oturub durmaq. Əsaslı məsələlərdən biridir. İnsanı cəhənnəmə də aparar, beyişdə də aparar. 100% cəhənnəm, məsələn, ayədə ki deyir, ma sələkəkum fi səqər, sizi niyə cəhənnəmə atdılar? Biri budur ki deyir, ləm nəkum minəl müsəllin. Namaz qılmadıq ona görə. Yetimlərə taam vermədik ona görə. Biri də budur ki, batil adamlarla oturduq durduq. Namaz ki dinin sütunudur, o olmayanda adamı cəhənnəmə apararlar. Bir adam da batil adamla oturub dursa, onu da neynəyəcəklər? Hətta namazı olsa da cəhənnəmə aparacaqlar. Dinin sütunun ki, da bu sütundur, möhkəmdir, Allah onu sütun qərar veribdir. Görürsün, batilla oturub durmaq onu neynir? Sındırır. Halbuki, əvvəl ma yuhasəbi və əssəlat, in qubilə qubilə masiva, in ruddət ruddət masiva. Birinci o şey ki, soruşulacaq namazdır, qəbul olsa başqa əməllərdə qəbul olacaq, rədd olsa başqa əməllərdə rədd olacaq. Amma görürsən, cəhənnəm əhli öz dilinə deyir ki, biz namaz qılanlardan olmadıq və biz neynə deyik? Batillərlə oturub duranlardan olduq. Nəxuzu məəl xaizin. Batillərlə oturub dururduq. Bu adam namaz da qılsaydı, 100% o batillə oturub durmağı bunun namazını neynəyəcəkdi? Sındıracaqdı. Baxın, görün, əgər cəmiyyətdə düzgün mövqe tutmamaq, cəmiyyətdə haqla oturmayıb gedib batillə oturmaq, neynir adamı? Hətta namazını da sındırır və cəhənnəmə də aparır. Əsas məsələlərdəndir. Ki, müxtəlif formalarda işarə olunub ona. Məsələn, birində var ki, İmam Baqir əleyhissalam deyir ki, 5 dənə şeydən gərək uzaqlaşasan. Bu 5 dənə şeydən uzaqlaşmasan, 100%-li cəhənnəm əhlisən. Labud dələkə minnar. Həzrət Hüzrə deyir, əgər bu 5 dənə şeydən uzaqlaşmasan, 100% nədir? Cəhənnəm əhlisən. Sayır bir dənə, biri budur ki, bizim dilə çevrəndə üzüm suyu. Üzüm suyu. Deyir, bir adam üzüm suyu içsə, axır gəlib nə içəcək? Şərab içəcək. Çünki şərab da onun bir banka bu yanıdır, da elə deyir. Bir qab dəyişiblər olub şərab. Deyir, kim üzüm suyu içməyə çox vərdiş eləsə, o gəlib axır nə olacaq? Şərab içəcək. Şərab içən də nə olacaq? Cəhənnəm əhli də da şeydir. Hətta Həzrəti Peyğəmbər deyir, biri şərab içə ölə, hətta bəzi hədislər deyir, 40 gün ölə. 40 gündən sonra ölə, mənim qolumda, mənim dinimdə dünyadan getməyib.
Və hədisdə də var, şərab içən tövbə eləsə, Allah onun tövbəsini də qəbul eləsə və hətta beşli bərrində də olsa abi kovsardan ona verməyəcəklər. Axı tövbəsi qəbul oldu deyir ha olsun da. Abi gör harda yer verir. Bəli. Bunun əsəri vəzisi budur ki, bu sudan nədir? Məhrumdur. Cəhənnəm də labuddur onun üçün. Bir adam şərab içə ölə, cəhənnəm labuddur. Ondan ikincisi Həzrət buyurdu ki, ikinci məsələ. Kim çox belə də nətər deyək? Faxir libas, bizim dildə də söyləyir, bahalı paltar da, faxir paltar, yəni o iftixar eləməli paltar, belə də adi paltardan yüksək paltar ki, biz ona büyünləri çox bahalı paltar deyirik də. Həzrət buyurur ki, kim faxir libas geysə, o da nə olacaq? 100% təkəbbür əhli olacaq. Bahalı paltar geysə, həddindən artıq bahalı paltar geysə, o 100% o paltarlar bir gün onu gətirəcək, ona təkəbbür libasını geyizirəcək. Belə də, bilirsiniz nədir? Adam mümkündür başqa cəhətlərdən mütəkəbbür olmağı biraz gec başa gələr. Məsələn, adam, hə, o məsələn, oğlun ildə bir dəfə görür, məsələn, ya 5 gündə bir dəfə görür, ya gündə bir dəfə görür, ona fəxr eləyir. Bu biraz geçir. Qəbrəstanlıqda ölüsünə çərşənbədən çərşənbəyə gedir, onda fəxr eləsə, onda eləyər. Yəni, bunlar az düşür. Amma libas ki, adamın özündən heç vaxt ayrılmır, daim üstündədir. Elə marşruta minəndə də baxacaq, marşrutda da baxacaq. Əlbəttə o qiymətdə giyən marşruta minməyəcək. Elə günü, tezdən axşama qədər, o deyirlər, kim nə ilə oynayan kimi, daim nə ilə oynayacaq, elə paltarı ilə oynayacaq. Elə, bu da istər-istəməz buna təkəbbür gətirəcək. Necə baxın, insanın nə ilə oturmağı, nə ilə durmağı, nəyi sevməyi, nəyinəməyi, axır ona həmin o tərəfin paltarını gezdirir, bu da onun kimi. O qədər bu paltarı ilə oynayacaq, baxacaq, iftixar eləyəcək, axır nə olacaq, təkəbbür libası gecək. İmam Əleyhisselam da buyurur ki, kim də təkəbbür oldu, təkəbbür də onu 100% nə edəcək? Cəhənnəmə salacaq. Bu da ikinci. Üçüncüsünü buyurur Həzrət ki, kim gedib sultanın, zalimin süfrəsində otursa. Süfrət qabaq deyəndə elə bir dənə süfrə idi ki, adam onun başına yığışırdı. Amma indi fərq eləyir məsələ. Necə biz məsələn, qabaq bir yerdə oturmağı, bir məclisi, məsələn, hesab eləyirdik elə bir məclisin içində oturmağa, amma indi mümkündür bəzi cəhətlərdən ki, məsələn, hətta bəzi alverlərimiz var, ancaq məclisdə baş tutardı, elə bir məclisdə və onun pozulmaq haqqı da elə gərək həmin məclisdə olaydı. İndi mümkündür bir başqa forma tapıb. Oturub burada, məsələn, Skype-la Amerika ilə danışır, üzbəüz, elə eyni dəqiqədə, eyni saniyədə. Sözü deyən kimi bu eşidir. Elə mümkündür bu nə olsun? Elə bir məclisdir. Mümkün deyəndə ki, elə 100% bir məclisdir. İndi mənası bu deyir ki, bir adam gedib, məsələn, zalimin düzələ oturduğu süfrənin bu başında bu oturub, o biri başında da zalim oturub, buna bir süfrə deyərlər. Yox, ola bilər, okeanın o tərəfində bir dənə süfrə açılıb, bir ucu da gəlib, mobilini çıxıb bura. Vazduşunu, hə? Bu da bu başında oturub. Elə bir süfrə hesab olunsun. Day, onu deməkdə qəsdim budur ki, süfrə elə həmin bu dediyim bir otağın içindəki süfrə deyir. Elə Həzrət buyurur ki, kim neynəsə zalimin süfrəsində otursa, əvvəl-axır başlayacaq onu neynəməyə? Tərifləməyə, müdafiə eləməyə. Çünki süfrəsində oturub. Elə deyir. O adamlar ki, birinci dəfə maviyanın süfrəsində gedib oturmağa çəkinirdilər, utanırdılar, ürəkləri bulanırdı, əslan hazır deyirdi. Bir vaxt maviyanı tərifləməyəndə, onu müdafiə eləməyəndə özlərin nədir? Vicdansız hesab eləyirdilər. Deyirdilər, vicdandan deyir bu, insafdan deyir. Bir kişinin gəlib, özə kişi deyirdilər. Bir kişinin gəlib, deyir, daim o kimdir, deyir, o kişi kimdir, deyir, kişi deyir bu, Suvorovdur. Hə, məsələn də ona da kişi deyirlər, gəlib oturur və vicdandan deyir, insafdan deyir, oturasan bu cürə bir kişinin süfrəsində neyəsən? Yiyəsən, onun haqqını deməyəsən. Hətta maviyyə haqq da qail idilər, hüquq da qail idilər.
Məsələn, bir şey olanda deyir axı siz Həzrəti Əlinin hüququnu pozursunuz. Deyir belə də olanda Maviyənin hüququ pozulur da. Hətta hüquq da qayil idilər ona. Amma əvvəldə o cürə deyirdilər. Danışmışam sizə. Bir dəfə bu xəlifələrdən biri birini çağırdı. Bir mömini çağırdı. Çox da təqvalı adam idi. Dedi, üç dənə şeyin qarşısında birin hökman seçməlisən. Ya neyəcəsən? Mənim idarəmdə işləyəcəsən. Ya bu tişə çörəkdən yiyəcəsən, ya da neyəcəsən? Uşağıma dərs deyəcəsən. Bu dedi ki, baxdı o yanına, bu yanına, ona görə gərək mömin biraz vəzifə şinas ola, agah ola, ayıq ola, bir dənə birdən, qəfildən bir şey qarşısına çıxanda orada bir nəticə çıxarda bilə. Bu tez vırdı çıxdı da bir tikə çörəkdi, yeyim, çıxım gedim də. Elə deyir, bir var qalıb ömürlük bundan işləyəsən, gündə bunun mordasını görəsən, gündə bir var məsələn bunun uşağının sifətini görəsən, buna dərs deyəsən, bir də var bir tikə çörəkdi, yedin, çıxdın, getdin, canın qıtardı. Hə? Dedi, mən elə bir tikə çörəyindən yiyərəm. Yedi bitişə çörəyindən, həm uşağına dərs dedi, həm gəldi sarayında işlədi, hər dəfə də ki, bundan qabaq, məsələn, bunun pulunu evinə göndərərdilər bir iki nəfərlə, belə təmtərağla, gəlirdi, dururdu buxaltının, kastırın qabağında, saatlarla gözləyirdi. Bunlar da qəsdən yubadırdılar, zəlil edirdilər bunu. Hə, gözdə indi pul gəlməyib, hələ göndərmiş ya, mən valyutiya, dəyişsinlər, manat idi, dollara çevirək, dollar idi, manatı çevirək, saxlayırdılar bunu qəstən. Bir dəfə hirsləndi ki, mənim tez pulumu verin. Bu kassır qayıt dedi ki, bizə soğan satmışsan ya kartof satmışsan, bizə bir şey verməm, sənə biz sənə pulu verək, biz elə belə sənə lütf eləyirik, sənə pulu veririk. Dedi, doğrudan elə fikirləşsən, dedi, Allah mənə lənət eləsin. Mən düz deyirsən, siz onu görməzsiniz. Mən elə bir şey satmışam ki, bu dediklərin heç birinə müqayisəsi olan, müqayisə olunası deyir. Mən din satmışam sizə. Özü axır boynuna aldı. Sən bir vaxt gəlir, insan o həddə çıxır. Ona görə kim gedib zalimin süfrəsində oturdu, gərək onu tərifləsin və ondan neynəsin? Müdafiə eləsin. Kim də zalimi tərifləyib ondan müdafiə eləsə, 100% nədir? Cəhənnəm əhlidir. Allah vədə verib şirki bağışlamayacaq. Bu sözü demişəm sizə. Quranda ayə varımızdır bu barədə. Vədə verib ki, şirki bağışlamayacaq. Elə? Deyir, bütün günahları bağışlayacaq, illə şirk. Bir dənə şirki bağış. Kim mənə şirk verəsə, şəriş qərar versə, onu bağışlamayacaq. Bunu ki, bilirsiniz. Elə? Həzrəti Loğman oğluna vəsiyyət eləyəndə, birinci sözü olur ki, deyir, ya bu nəyə, Allah bunu Quranda ayə ünvanında gətirib. Gör, Loğman necə kişi olub, necə söz danışıb ki, Allah onun sözün ayə şəkilinə salıb, gətirib Quranda dəstəmazsız əl vursun, haramdır. Məlum? Deyir, la tüşrik billah, Allaha şəriş qərar verməklə, innə şirkə lə zulmü nəzim. Şirk böyük zülümdür. Baxın, Allah ki, vədə verib, şirki bağışlamayacam. Elə, Loğman da deyir ki, şirk nədir? Böyük zülümdür. Allah bağışlamamağa, Allah bağışlamamağa söz verdiyi bir əməli Loğman oğluna vəsiyyət eləyəndə nəyə oxşadıb? Zülmə oxşadıb. Deməli, zülm şirkdən də böyükdür də, elə deyir. Və heç bağışlanası deyir. Pəs əgər zülmə oxşadıbsa, zülm şirkdən böyükdür. Əgər Allah şirki bağışlamayacaqsa, heç zülmü də bağışlamayacaq. Zalimin da Allah bağışlamasın, Quranda deyir, əgər dəvə iynənin deşiyindən keçməyi mümkün olsa, zalimin da bağışlanmağı nə olar? Onda mümkün olar. Mümkündür. Hətta yəridəl cəməli fi səmmil xiyat. Ta inki dəvə gələ iynənin deşicindən keçə, onda Allah bağışlayar zalimi. Pəs o necə o mümkün döyür? Həm əqlən, həm elmən, heç cürə mümkün döyür. Pəs deməli zalimin bağışlanmağı heç cürə mümkün döyür. Kim də gedib onun süfrəsində əyləşsə, nə olacaq? Cəhənnəm labuddur onun üçün. Hökman cəhənnəmə gedəcək. Dördüncüsü budur ki, ictimai məsələlərdən biri budur ki, Həzrət buyurur ki, mən cahləsən nisaə.
فَلَابُدَّ لَهُ مِنَ الزِّنَا وَلَابُدَّ لِلزَّانِ مِنَ النَّارِ. Kim kadınlarla çok oturup dursa, ahir zinaya mürtekib olar. Kim kadınlarla çok oturup dursa, ahir zinaya mürtekib olar. Kim de zina eylese, ne olar? Cehennem ehlidir ki, bilirsiniz, söz hükmü de iki cürədir. Möhsinə var, qeyri möhsinə. Qeyri möhsinə de 100 dənə şallaqdır, möhsinə de də ölümdür. Məlum. Keçək bunun, elə o bir miqdar bəsdir. Beşincisi de, büyünleri en esas meselelerden biridir ki, cəmiyyətin bəlkə də 80%-dan yuxarı bu məsələ ilə məşğuldular. Həzrət buyurur ki, tacirlər, ticaret eləyənlər. Kim ticaret eləyə, amma ticaretin, hökmlərin, əhkamın, şəri cəhətdən, hökmün, qanunun öyrənməsə, nə olacaq? Bir gün harama mürtəkib olacaq və ribaya mürtəkib olacaq. Kim də riba yesə, haram yesə, 100% nə olacaq? Cəhənnəmə gedəcək. Məlum, kim alver eləsə, alverin hökmlərin öyrənməsə, kör-körana alver eləsə, 100% riba və harama mürtəkib olacaq. Kim də haram və ribaya mürtəkib olsa, nə olacaq? 100% cəhənnəmə gedəcək. Qiyamətin günündə bütün günahkarlar bir dənə əlamətlə gələcəklər. Yu'raful mujrimuna bisimahum. Ər-Rəhmanda belədir. Fəyuxəzu bin-nəvasi vəl-əqdam. Qiyamətin günündə günahkarlar simalarından tanınacaqlar. Necə möminlər səcdənin əsərindən, səcdənin əlamətindən tanınacaqlar. Günahkarlar da nə olacaqlar? Yu'raful mujrimuna bisimahum. Sifətləri ilə tanınacaqlar, simaları ilə tanınacaqlar. Baxan kimi hamı biləcək bu günah edib. Məlum? Fə yox, əzu bin nəvası və ləqdam. Sonra alınlarından və ayaqlarından tutacaqlar. Belə zəmbil kimi turlayacaqlar cəhənnəmə. Hərənin bir cürə əlaməti olacaq. Həzrət Peyğəmbər danışırdı, günahkarlar, filan millət, filan ümmət bu bəlaya düşdü. Bu cürə sifətə düşdü. Filan ümmət cəhənnəmdə belə oldu. Filan ümmət cəhənnəmdə belə olacaq. Səhabədən biri soruşdu ki, ya Rəsulallah, yəqin sənin ümmətindən cəhənnəmə gedən olmayacaq. Həzrəti Peyğəmbər elə hönkür-hönkür ağladı, çiyinləri başından yuxarı qalxırdı hönkürtüsündən. Soruşdular, ya Rəsulallah, niyə belə ağladın? Dedi, vay mənim ümmətimin halına ki, qiyamətdə 10 dəstə olacaqlar. Cəhənnəmdə 10 dəstə olacaqlar. Ondan Həzrət başladı saymağa ki, dili ayağına dolaşa-dolaşa gələnlər, bağırsağı ayağına dolaşa-dolaşa gələnlər, baş ayağı gələnlər, əlləri ilə yeriyəcəklər də, ayaqları yuxarıda qalacaq, əlləri aşağıda. O cürə nə bilim, nə saydı ki, hamısı da dedi, məsələn, söz gəzdirənlər, dilləri ayaqlarına dolaşacaq, haram yiyənlər, bağırsaqları ayaqlarına dolaşacaqlar. Riba əhlində dedi ki, yıxıla-yıxıla məhşərə gələnlər. Ya Resulallah, niyə? Dedi, onlar yıxılacaqlar, duracaqlar, yıxılacaqlar, duracaqlar, yıxılacaqlar da. Təsəvvür eləcək, bir adam 1 kilometr yol getməlidir, hə? 1 kilometr yol getməlidir, durur, yerimək istəyəndə yıxılır, durur, yerimək istəyəndə yıxılır. Nə qədər çəkər bu? Halbuki qiyamətin bir dayanacağından, o biri dayanacağından, mən bir hədisdə oxumuşam, deyir qiyamətdə 80 dənə həqəbə, yəni 80 dənə dayanacaq var, bir dayanacağından, o biri dayanacağına da vaxt dünyanın əvvəlindən axırına qədər neçə saat deyə belə çəkər. İnsan da labuddur bu mərhələni geçsin. İndi yıxıla dura-dura qutursun, geçsin, görək nə tərcih edəcək. Deyir, riba yiyənlər bu cürə gələcək qiyamətin gününə. Ya Rəsulullah, niyə bu dili ayağına dolaşanı bildiyi də dilini hiç saxlamayıb? Elə, bir belə ətdi də saxla ağzında, danışma günə, çox vadar edir, çox məcbursan, o mövzuya da keçməyə də o ayrı bir mövzudur. Yəni, dişdə saxla ağzında. Hələ, hələ, bu kişisən axı sən, bu, həm bu, necə deyim, təbii cəhətdən kişilər, gündə 3000 kəlmə qadınlardan az danışırlar, cəmi 3000 kəlmə danışırlar. Bir yandan da xeyli dədə-babadan deyirlər, kişinin bir ulğumu olar, kişi bir söz saxlayar, filan olar, bəsbəkən olar. Əleyhissalama deyirlər, kimə yalancı deyə bilər? Deyir, hər eşitdiyin danışana. Deyir, ya Rasulullah, ya Əli qutardı, deyir, hər ehtiyacı olmayan sözü danışana da yalancı demək olar. Hər eşitdiyin danışan kəzzabdır.
Hər lazım olmayan, yəni bunun ehtiyacı yoxdur bu sözü danışmağa. Danışır deyir, ona da yalancı demək olar. Niyə? Çün o ki ehtiyacı yoxdur o sözü danışır, əhəmiyyətdə əhəmiyyətsiz. Nə gəldi danışacaq, biri də yalan olacaq. Və bu yıxılıb duran niyə belədir? Deyir, çünki o riba verənlər bu adamı ömrü boyu yıxıdıblar, qaldırıblar. Bu adam ayın axırında qalxıb ayağa. Elə düzəldi pulu gətirib sənə verəndə 50 manatı çatmayıb, sən deyirsən, yox, hamısını gətir. O da məcbur olub təzədən faizi verib sənə, məsələn, qadib gedib, pul təzədən azalıb düşüb aşağı, qadib gedib, bilmir sən özün dolandırsın, balasını dolandırsın, ya sənin faizi yıxsın. Ayın axırında gene elə yıxılıb qadib təzədən əvvələ. Həzrət dedi ki, bu cürə gələcəklər. İmam da buyurur ki, kim alverin hökmünü öyrənmədən alver eləsə nədir? Axırı cəhənnəmdir. Oturub durmada İmam Baqir əleyhissalam deyir, mən cələsə ələnə aybən, avmədə hələnə qaliyən. Kim bizim eybimizi deyənlərlə, eybimizi axtaranlarla, bizdən eyb axtaranla oturub dura. Bəzən görsən deyir, əşi, bu belədir, amma yaxçı oğlan, ya, yaxçı oğlan olsaydı, həqiqəti tanıyardı. Allahı tanıyardı. Allahın peyğəmbərini tanıyardı. Bu sözündə düz oğlandı. Həqi, sözündə düz oğlan Allaha verdici sözə əməl edir. Aləmin zərri də deyib Allah, səni qəbul edirəm, peyğəmbəri də qəbul edirəm, onun vəhsisin canişinin də qəbul edirəm. Elə deyir. Dəyə bir adam ki, bilirsiniz necədir? Deyir, bu məsələn idealistdir. Bu nədir? İstər doludur da, qoyublar hamısının sözlərin böyrünə, çıxardıblar meydana, hə? İstəyə bilməyən günləri belədə danışıq mədəniyyəti yoxdur, intellektual səviyyəsi yoxdur, ziyanlığı yoxdur göyə. Ha? Bu sözü danışa bilmir. Amma biz Füzuli istiyat bilmirdi, Nizami istiyat bilmir. Görsən dünyaya meydan oxuyur. Elə, baxın, bu əgər haqqı tanımırsa, ona belə, Həzrət buyurur ki, kim bizim eybimizi axtaranla oturub dursa, iki, ovmədə hələnə qaliyən, kim bizim eybimizi deyəni tərif eləsə, o vasələlənə qatiyən, kim bizdən kəsilənlə irtibat qursa, ki bizdən uzaqdır, bizi qəbul eləmir, bizdən əlaqəsini kəsib, onunla rabitə qursa. Ovqət əvvasilən, Həzrət buyurur ki, kim bizlə rabitədə olanla rabitəsini kəssə, hamısı yerində də çatır, ondan sonra, o valələnə əduvvən, kim bizim düşmənimizlə dostluq eləsə, o adələnə vəliyyən, bizim dostumuzla düşmənçilik eləsə, fəqət kəfərə billəzi, ənzələ səb'əl məsaniyə vəl Qur'an ələzim. Həqiqətdə səb'i məsani Qur'anın bir adıdır. Və o əzim olan Qur'anı göndərən şəxsə kafir olubdu bu adam. Bildiniz? Təkrar edirəm tərcüməsini təzədən. Birinci, kim bizim eybimizi axtaranla otursa, kim bizim eybimizi axtarana tərif versə, kim bizdən rabitəsini kəsənlə rabitə qursa, kim bizlə rabitə quranla rabitəsi olanla rabitəsini kəssə, ondan sonra kim bizim düşmənimizi tərifləsə, bizim düşmənimizlə dost olsa, kim bizim dostumuzla düşmən olsa, o kitabı göndərən, Qur'anı göndərənlə nədir bu adam? Ona kafirdir. Fəqət kəfərə billəzi, ənzələr Qur'an ələzim. O şəxsə bu adam kafir olub ki, Qur'anı əzimi nə edibdir? Nazil edibdir. Yəni Allaha kafir olubdur. Başqa bir hədisdə deyir ki, xeyru ixvanikə mən əanəkə əla taətillah. Yaxşı dost, yaxşı dost, bəli. İnsan fitrətən əvvələn dost axtarandır. Əgər insan fitrətən dost axtarmasaydı, Allaha da tanımazdı. Bu insanın fitrətindədir. Və bugünlərdə cəmiyyət bir formadadır, hökmən dostluq da olmalıdır. Yəni, hansı həddi olursa kimlənsə rabitə olmalıdır, elə deyir. Amma Əli Əleyhisselam deyir ki, dünyanın dostluqları niyə belədir ya Əli? Nədir? Deyir elə günü, bugün bununla dostu, sabah onunla dostu, bugün onunla yeyib içir, öpüşür, sabah görürsən ki, onun düşməni ilə oturub yeyib içir, öpüşür, bununla da düşməndir. Abi, nə oldu bu? Qədim kişilərin deyirdi ki, duz gözündən gəlsin çörəyin, duzu var, duz çörək kəsmişik, duz çörək kəsiblər. Bir, keçən dəfə dedim, ha,
Bir tane oğrunu tuturlar birinin evinin altında aparırlar gaziye. Der gazi ki sen ne gezirdin orada? Der oğurluğa gitmiştin. Der ben niye oğurlayıp çıkıp gitmedin? Gecesini sahara kadar oturdun. Der valla ben öyle yığıştırırdım padvalda ne var yavaş yavaş. Elim bir şeye değdi. Bilmedim neydi. Böyle sürttüm elimi vurdum dilime gördüm duzlu. Day duzun ki bunu tattım. Da bu kişiliğden olmadı neyneyem. Bunun evini neyneyem. Yığıştırıp aparım. Ona göre gözledim seher açılsın. Ne karar çıkarsa ben de ona tabi. Kadim kişiler böyle bakırdı. Tut çöreği falan besmeçan. Öyle deyir. Ta o hak, hak bilinirdi. Ama indiki kişi niye böyledi? Biz kadim kişinin kalıstoku yok idi bunun varıdı. Kadim kişi bu bahalıkta ayakkabı giymirdi var. Kadim kişinin WhatsApp'ı yok idi bunun vardı. Kadim kişi ne bileyim Mekke'ye giden de atla gedirdi. 6 aydan sonra gelende bilirdiler neydi? Bu gelip çıkıp, indi kişim elə hansı məqamda olsa çekip göndermirdi. Baxın buradayım ha, narahat olmayın. Baxın ha buradayım, narahat olmayın. Ha belə işimiz yoktu. Cümə günü danışmışıq da bu dəfə danışsaq deyərlər bizi. Ha, deyərlər özünün WhatsApp'ı yoktu. Ona göre WhatsApp'ı olanların da alıcan danışır. Ha, eləmçi. Bə indi ne oldu? İndi baba, indi ki, baxın, qədimçilər bu cürə duç çörəyi belə qiymət verirdi. Bu dünənləri bunun kebabını yiyib, bugün hələ supunu içir başlayır onun danışmağa. Bu nədən oldu belə? Nədən oldu da elə ondan? Burada ən böyük günah, elə ən böyük günah oldu ki, dünən bununla idi, bugün onun düşməni ilə. Elə deyir. Həzrət buyurur ki, dostluq lazımdır. Amma dostların içərisində ən yuxarı dost odur ki, səni nə edir? Allah itaətinə çəkir. وَسَدَّكَ اَمْ مَاسِيَتِ اللّٰهِ Allah ibadetine çekir ve günah eləməkden de uzaqlaşır. Kardeş, biz istersen dostluq elə, mənim yanında qeybət eləməyəcək. Heç olub indiyə qədər, bax biz ki burada oturmuşuq, ha, indi 100 nəfərik, 80 nəfərik, 50 nəfərik, bir-birimizə demişik, da bəs da bu qeybət oldu. Mən özüm şahidəm ki, o adam ki deyib, da yücə qeybətə keçirəcək, ha, o adamı başlayıblar, qoyublar ortalığa, nədir? Başlayıblar məzəmmət eləməyə. Hər bir ibarətlə. Kim nə cürə məzəmmətli ibarət tapıb sözür, məsələn biri deyib ki, bəh, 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 təqviyə baxı, dağıdır bunu. Biri deyib, ay, yox, filan kəs gəlir da şeydir. Ay, salamı da gəlir. Ay, oğlan, bu yetim bir söz demədi ki. Allah Quran-ı Kerimdə Hucurat surəsində deyib ki, layiqda bəzukun bəzi. Ey hübbi, ahadukum en yaklu lahma akhihi meytan. İstəyirsiniz ölmüş qardaşınızın ətini yesiniz. Bu nə pis iş görüb? Sən istəyirdin ölmüş qardaşın ətini yesən, tutdu səni çəkdi ayağına, sənə bir dənə qəşəy dadlı bir şey vermişdi. Ba belə təsəvvür elə ha. Elə bil acından ölürdü biri. Day heç cürə mümkün deyirdi, qardaşı da ölmüşdü yanında. İylənmişdi. İstəyirdi onun ətindən yə ölməyə. Bu adam geldi, onu götürdü, apardı, qəşəy dadlı, ləzzətli bir dənə yemək verdi və özdə dünya və ahirət təminatı ilə. Pəs indi ona bax, görüm necə baxmalısan ona, görüm elə onu lağ eləməlisən doğrudan, sənə deyib qeybət eləmədə, sənə deyib yalan danışmada. Bu gərək bu cür adamla dostluq eləyəsən. Və əmərəkə bir izah, səni Allahın razılığını əmr eləyə. Xeyrikum mən duakum ilə fe'lil xeyr. Sizin xeyirləriniz o adamdır ki, sizi xeyir işə dəvət edir. Xeyrül əxəvanil məsaidu ələ əmalil ahirə. Dostların ən yaxşı odur ki, sənin üçün ahirət əməllərini eləməkliyə şərait yaradır. Xeyrə ixvanikum mən əhdə iləykum üyubəkum. Bundan da sonra siz qardaşların ən yaxşı xeyirlisi odur ki, sizə, bas, axırda bunu dedi ha, özdə bunu xüsusi vurğuladı. Bax səhərdə neçə şey saymışdıq. Bunların hepsi bax səni Allahın itaətinə çağırır. Allaha günah eləməkdən nəyinir? Uzaqlaşdırır. Ondan sonra nəyinir? Allahdan elə işə səni əmr eləyir ki, Allah ona görə səndən razı qalsın. Səni ahirət işlərinə vadar eləyir. Hamısını deyəndən sonra xüsusi vurğulayır. Sizin ən yaxşı dostunuz odur ki, sizə eyiblər üzü deyir. Sizin ən yaxşı dostunuz sizə, odur ki, sizə eyibləriniz deyir. Çünki buna qədər olan məsələlərdə ola bilər insan elə adamı xeyir işə çağırsın, o adam xeyri də eləsin, amma eybi də qalsın. Amma burada ki, sənə eybi deyir, da yaranı kötücündən sağaldır. Hətta insanın birinci vəzifəsi özü öz eybini axtarmaqdır.
Rivayette de varımızdı. Men iştegale bi uyubi nefsi işte kim öz nefsinin eybini aktarmakla meşgul olsa cemaatin hamısı masum bilir. Bir adam öz eybini aktarmakla meşgul olsa, öz eyblerini görse bütün insanların hamısı masum bilir. Niye? Çünkü başı karışacak öz eyblerini ıslah eləməyə. Ve heç kimi aktarmayacak ve heç kimde de eyb görmeyecek. Elə biləcək ki bunlar hamısı masumdurlar. Biz cemaatin niye kadar böyle eybini bilirik? Çünkü elə cemaatin eybini aktarmakla meşguluk. Öz eybimi de ıslah eləmirik, biri de eybini ıslah eləyəndə ona qadir onu inirik. Hatta bize biri kömək eləyəndə ki eybimizi ıslah eləyə, qadir diyor ki, aşı buna baxı, vücudu bütün təqvadır başdan ayağa. O cür Allah eləyirik. Bu müminlerin de özünə göre axı zarafatları, yadları var. Elə. Və nəhayət imam buyurur ki, bunu oxuyayım, keçin bir dənə Həzrəti İsa'nın bir dənə macerası var, qayda mahiyyət tamam eləyim. İmam buyurur ki, qıs əl qərəz. Qədim kişilər deyirdi məxləs. Elə deyirdilər da acı məxləs, əl qərəz. Yəni xülasa. Elə adamla oturun durun ki, onun görüşü sizə axirəti yada salsın. Baxın. Mən yüzəkkirikumullahu rüyyətəhu. O adamla oturun durun ki, onu görmək sizin yadınıza Allah'a salır. Onu görəndə Allah yadınıza düşür. Məlum, o adamla oturun durun ki, onu görəndə Allah yadınıza düşür. Və yəzidu fi ilmikum məntiquh. O adamla oturun durun ki, o danışanda sizin elminiz artır. Gülməyiniz artmır. Nə bilim, nə işim yoxdur. Qısası, o adamla oturun durun ki, onun məntiqi, onun danışığı sizin neyinir? Elminizi artırır. Və yərğəbikum fil ahirəti əməlu. O adamla oturun durun ki, onun əməlini də görəndə ahirətə nə olur sizin? Rəğbəti çoxalır. Pəs o adamla oturun durun ki, təkrar eləyirəm, onun görüşü sırf görmək Allah sizin yadınıza salır. Danışığı elimizi çoxaldır. Danışığı elimizi çoxaldır. Əməlləri də sizdə ahirətə qarşı məhəbbət yaradır. Əməllər. Baxın, rivayətdə var, eşitmişsiniz bunu dəfələrlə. Deyir, əməldə həmişə özündən yuxarıya bax, dünyada həmişə özündən aşağı bax. Niyə? Dünyada səndən aşağı səviyyədə yaşayan adamı gördüycən özündə olana şükür eləyətsən. Amma dünyada özündən yuxarı səviyyədə olana adama baxsın, kim kimə baxsa istəyir onu özünə ülgu nümunə qərar verir axı. Görətsən məsələn o, gedətsən evinə, unvalin içinə girəndə görətsən 50 manatlıq kafeldə, məndə 5 manatlıq gələtsən nədir? Məndə 5 manatlıq, 50 manatlıq eləyim. Bir ömür çalışatsan, heç 6 manatlıq da eləyəm ümumiyyətsən. O da gedəcək, o da gedəcək. Gedətsən, süfrəsinə baxatsan, görətsən, ayda da bu nə bilim, ləbləbidən tutdu, simiskadan tutdu, nə bilim, nə hər iş belə gətirib, indi bu sənin evvə qonaq gəlir. İstəyətsən, sən də onun qabağına çıxasan. Elə? İstəyətsən, sən də onun qabağına elə çıxatsan. Məcbur olatsan, gedətsən, borca düşətsən. Kimlənsə xəcalətli qalatsan. Elə də qəbul eləməcə utanacaqsan. O imanımızda yoxdur, deyək ki, elə budur. O qarı kimi gətirək, quru çörəyə qoyaq Həzrəti Əlinin qabağına. Elə, bizim bir dostumuz var idi, mən bir dəfə gördüm o cavan subay uşaqları nəsihət eləyəndə, deyirdi, həmişə alanda, evlənəndə özünüzdən kasıb kişinin, dədözdən kasıb kişinin qızını alın. Niyə? Deyir, bir ömür qulağız dinc olacaq. Düzdür mən zarafatı ona dedim ki, Zakir müəllim, deyəsən, sən kasıbın qudurmağını görməmsən. Dedi, o da cavab verdi, dedi, o da tək-tək olar. Olur axı elə. Belə də elə olur ki, adam az qalır təəccübdən boynu çıxar da. Ha, bu döyürdü, dünənləri qaloşu da yox idi. Qaloşa da yamaq vurub geyirdi. Ada bu nə xəstəliyinə tutuldu ki, indi məsələn görürsən ki, belə də məsələn, belə, nəmnə, demeyim, edə keçsin geçsin. Hə, desəm gərək bir yarım saatdə danışam. Hə, düzdür, elə olanda çox pis olur. Amma hamısı da o cür olmur da.
Həmin bu hədisin mənasıydı, o hədisi yad bilmirdi. Həyatda təcrübə eləmişdi. Nə qədər özündən aşağı ilə oturub dursun, baxsın, nə olacaq? Ona baxsın, o səni dünyada qane eləyəcək. Deyəcək ki, mənim genə heç olmasa məsələn də bir dörd təkərim var, onun heç o da yoxdur. Mənim genə məsələn heç olmasa məsələn də bir günləri axşama supumuz var idi, heç onda sup da yox idi. Bu insanı şakir eləyər. Ləyin şəkərtüm ləzidən nəkum. İnsan da şakir olsa nemətlər çoxalır. Özündən yuxarı baxsın, vay halva. Amma deyir, ibadətdə gərək özündən yuxarı baxasan. Niyə? Özündən aşağı baxsın, hə, o isə nafilə də qılmır, hə, mən isə olmasa nafilə qıram. Təşəbbür gələcək, dalıcan fisk gələcək, o nafilədə çıxacaq, nə də çıxacaq. Amma özündən yuxarı baxsın, adam bəzən utanar da. Görsün, şeylə, bu da mənim adı kimi adamdır, məsələn, durub gecə namazı qılır. Bu da mənim kimi adamdır, 5 manat pulu var, dapardı bir manatın verdi bir yetimə. Ya belə-belə, o da çəkər səni yuxarı. Məlum, ona görə deyir ki, neynə-cinən? Bax, dünyada özündən aşağı, ahirət əməllərində də neynə? Özündən yuxarılara bax. Ki, o adamlarla da oturdur cinən ki, onun əməlinə baxanda neynəsin səni? Ahirətə səndə məhəbbət yaratsın. Dünyada yox. Bizim dostumuz var idi, dedi, filancasına salam məlik eləyirəm. Dedim, biraz yaxşı fikirlər. Bir dəfə gəldim, gördüm, evi beləsinə bölüb. Bir dəfə gəldim, gördüm, beləsinə bölüb. Bir dəfə gəldim, gördüm, evin çölünə nəmlə eləmək istəyir. Bir dəfə gəldim, gördüm, evin isə. Onda belə cavan vaxtı idi. Hələ heç biz eviyyat fikirləşmirdi o anda. Dedim, qardaş, deyəsən, o adam axır bu evi sənə söktürəcək. Niyə? Dedim, sən nə qədər buna qulp qoyasan, onun kimi alınmayacaq da. O kişi belə altı kubik, üstü qırmızı kərpic ev tikib, sağlığına qismət. Ha? Sən palçıqdan bir dənə komat kimsən, ha istəyirsən buna bəzək vurasan, ha qardaş, bərk külək gələndə bunun üzündəkinin hamısını qopardacaq da, belə də alınmayacaq da. Sən istəyirsən evin içində hamam salasan, bu da palçıqdandır. İki ilə su yapacaq, elə çökəcək başı o da, bu olmayacaq. Deyəsən o evi sənə söktürəcək. Bir dəfə bir 6-7 aydan sonra görüşdük, gördüm bunun kefi sazdır. Dedim, deyəsən evi söküb tikmisən. Dedi, ev söktüm, tikdim, amma sən fikirləşən kimi yox. Dedi, nədir? Dedi, onun vücudundan, onun dostluğundan mənim qəlbimə girən o şeytanın tikdiyi bir dənə ev var idi, ha, məni avar eləmişdi. Onu söktüm, təzəsini tikdim. Dedi, nə? Dedi, indi nə? Dedi, heç nə? O əlavələr eləmişdim, ha, evə, burasını bölmüşdüm, getdim olanın, hamısını söktüm, attım, gətdim əvvəlki vəziyyətə. Dedim, bax, o da onu tükətmişdim, deyir, yox. O gündə deyir, elə hər gün vəsvəsə edirdi onu görən kimi. A, bu yenə düşürdü o yadıma. Axır söktüm gəl. Yolu da odur, ondan başqa yolu yoxdur. Ondan başqa yolu yoxdur. Və illa elə nə edəcək? Elə belə olacaq. Azancı düşdü minarədən, getdi Məsihinin qızının dalıcan, oradan da nərdivandan da dımırlandı yerə öldü, azan da çıxdı əlindən, din də çıxdı əlindən, müsəlmançılıq da, mürtəd də oldu, nə eləmədi? İstəyinə də nail ola bilmədi. Çox olub, danışmışam sizə də, gedmişdi imam zamanın qəbuluna çatmışdı, Allah bir dənə imtihan elədi, elə oradan qaldı başına döyə-döyə. Nədən irəli gəlir? İnsan yerində, məqamında qəti qərar verməməkdən irəli gəlir. Sən görürsən, bu şeytandır da, şübhə eləyirsən bu şeytandır, şübhə eləmirsən. Yoxşa, əl çək, çıx get də, tapda çıx getsin o anə. Məlum. Və bir dənə Həzrəti İsa əleyhissalamla ki, bu yaxşı ilə oturub durmaqdan, səhərdən danışırıq, Həzrəti İsa bir nəfərlə 5 dəqiqə neynədi, yoldaşlıq elədi. Baxın, 5 dəqiqənin yoldaşlığı neynədi? Bunu elədi ki, Həzrəti İsa gedirdi, gördü bir dənə adam oturub, fələc, bərəz xəstəliyinə tuturub, gözləri də kordu. Fələc yeriyə bilmir, zəmincirdi də, gözləri də koldu, həm də bərəz xəstəliyi. Bərəz xəstəliyi bilirsiniz nə, Allah rəq eləsin, adamın əti tökülür. Əti çürüyür, tökülür. Belə məsələn, barmağın tutub dartırsan, düşür, qırılır, düşür yerə. Allah rəq eləsin. Neçə dənə şey var, kəbin avtomatik batıl olur, biri də həmin xəstəliyidir. Məlum. Həzrəti İsa gördü ki, bu kişi oturub, gözləri kör. Özdə zəmin gir, yeriyə bilmir. Həm də
bərəz xəstəliyinə tutulub da, elə barmağı düşüb qalıb orada məsələn. Bu kişi neynəsə yaxşıdır. Kimin ağlına gələr bu kişi neynir? Elhamdülillahi əlləzi afani mimmə iftəla kəsirən min xərqi. Həmd olsun o Allaha ki, məni əff eləyib çox şeylərdən ki, cəmaatın çoxun ondan müftəla eləyib. Başa, Azərbaycanında olmadı. Həmd olsun Allaha ki, çox adama göndərdi ki, bəlanı mənə göndərməyib. Azərbaycan dilində belə olar. Həmd olsun Allaha ki, çox adama göndərdi ki, bəlanı mənə göndərməyib. Həzrət İsa baxdı belə, təəccüb elədi. Dedi, yetim sənə nə verib ki, Allah? Doğrudan belə, indi Peyğəmbər olandan o, bəlkə də indi o deyirdi ki, biz eşidək. Kör, gözü yox. Elə, əyəqdir yox, əldir yox, yeriyə bilmirsən, dura bilmirsən. Hələ, nədir? Ha, qədimkilər deyirlər, gözəl, ağa çox gözəl idi, bir dənə də deyir, vurdu, çiçək çıxardı. Hələ, bu yandan da yavaş-yavaş zapsas olub gedirsən. Həzrət İsa istəyirdi bunu, bilə ki, nəyə şükür eləyir? Dedi, nəyə şükür eləyirsən? O nədir ki, Allah Taala cəmaatı ona müftəla eləyib, amma sən ona nədir? Müftəla olmamsan. Həzrətə bilirsən nə cavab verdi? Ya Ruhullah, mən Allah yanında o şəxsdən yaxşıyam ki, Allah Taala onların qəlbində Allah mərifəti qərar verməyibdir. Amma mənim qəlbimdə Allah mərifəti var. Elə sözündən də görükürdü də. Həm sənə edirdi Allah. Allah Taala mənim o dediyim adamlarla fərqim bundadır ki, onların qəlbində xəstə olmasalar da, ayaqları da olsa, əlləri də olsa, gözləri də olsa, laf gözəllikləri də olsa, mənim kimi üzünün gözünün əti çürüyüb tökülməsə də, qəlblərində əvəzində nə də yoxdur? Mərifət də yoxdur. Amma mənim qəlbimdə şükür Allaha ki, Allah o mərifəti qərar verib. Həzrəti İsa da ölüləri dirildirdi. Xəstələrə də şifa verirdi. Baxdı bunun mərifətinə, dedi Pərvərdigarə, bu mərifətdə adam hər nəyə layiqdir. Xəstəliyi də getdi. Bütün xəstəlikləri sağaldı. Gözü də gördü. Və burada bir rivayətdə yazıb ki, çox xoş heyət bir dənə sifətə düşdü, çox gözəl bir sifətə düşdü, o xəstəlik də bu. Yəni, üç dənə xəstəlik vardı, üçü də tamam oldu, sağaldı və göyçək bir dənə də adam sifətinə düşdü. Nəyin hesabına? 5 dəqiqə Həzrəti İsa ilə yoldaşlıq eləməyin hesabına. Amma onu da bilmək lazımdır. 5 dəqiqə Həzrəti İsa ilə yoldaşlıq eləməkdən ötəri bir ömür gərək o 3 dənə xəstəliyə görə nə edin? Allaha şükür eləyəsən. Allaha şükür eləyəsən. Ondan sonra gələsən, Allah dərbəsən, biz baxanda ona deyirik ki, bunu da deyim, tamam, keçim əsr mətləbə tamam eləyim də. Biz baxanda deyirik ki, ay Allah, bunu ya gözün çıxardıydın? Hə? Ya əyağın şiləliydin, ya da məsələn də bu, ya bu birisilər olaydı, bu olmaydı. Heç olmasa yetim əyağı olaydı, yeriyəydi, bu xəstəlikə düşməyin, çıxıydı, gedəydi, gizləməydi. Amma bir, Hafiz rəhmətliyim də sözü var burada, deyir, Pirima qoft xətab bərqələmi son ernərəft. Bizim pirimiz, bizim ağamız deyib ki, sunun qələminə, xilqətin qələminə xəta varid olmayıb. Biz nə demək istəyir? Yəni, yaradılış aləmində heç nə ədalətsiz olmayıb. Pirima qovd bərqələmi sun, xəta bərqələmi sun nərəft, afərin bər nəzəri paçı xəta puş eşbad. Afərin olsun o xəta ölsən nəzərə baxşa. Afərin olsun, o xəta örtən, səhv örtən nəyə? Baxışı pak olan o nəzərə. Allahın səddar əliyubluğun demirə, bu Allaha afərin deyir ikinci beytində. Amma Allahın ki, bu ki səddar əliyubdur, orasına işarə eləmir. Bax, belə də çox qısa deyim ona. Bu ki, insan birinci mərhələdə o kişini gördü, başladı Allahın dalıcan deyinməyə.
Amma həqiqətin biləndən sonra, başa düşəndən sonra özü bir məqama, bir yerə çatdı ki, avtomatik özü öz işinin səhv olmağın başa düşdü, özü öz səhvinin üstün örtdü və gördü ki, yox, elə bu düz yerindəymiş. Bildiniz necə? Ki, bu düz yerindəymiş. Nəinki Allah Səttar Əliyub da mənim eybim örtür, yox. Allah bu xilqəti, bu varlığı elə yaradıb ki, birinci addımda səhv fikirləşən adam ikinci addım Allaha yaxınlaşanda nə edir? Öz səhvini başa düşür və tez səhvinin də üstünü özü örtür. Tez gizlədir ki, nədir? Bax, afərin bərnəzəri paki xəta puşəş baş budur. Bad. Xətanı insan özü başlayır örtməyə. Məlum ki, o irkin mərhələdə o adama, biz gərək bədbin, o adama görə Allaha bədbin olmayaq. Bəs ictimada bu və bunun kimi minlərlə məsələ var. O ki, ayədə də dedi ki, gərək belə ola, o kişiyə dedi, narahat olma, iman gətirsiniz, siz iman gətirsiniz, Allaha, Peyğəmbərə tabi olsunuz, bu dəstələrlə oturub duracaqsınız. Üləma deyir ki, Allah Taala bu ayə ilə bizim bir dənə ictimai, sağlam bir insanı mühit yaratmağımıza bir dənə nə verib? Göstəriş verib. Bir, Allaha iman gətirmək. İki, Peyğəmbərə iman gətirmək. Elə, ondan sonra Peyğəmbərin hökmünün cəmiyyətdə bərpa olmasını təmin eləmək. Birinci dəstələr. Ki, bunlar elə Peyğəmbərlərin özüdür. İlahi rəhbərlərin özüdür. İkinci yerdə siddiqlər durur. Siddiqlər də gərək bu ilahi rəhbərlərin, əmirlərin cəmiyyətə neynəsinlər, yaysınlar. Cəmiyyətə yayandan sonra üçüncü dəstə gəlir ortalığa. Onlar da kimdir? Şəhiddirlər. Şəhiddərdir və şühədadır axı. Şəhidlərdilər. Onlar nə edir? Onlar həmin bu əmri, fərman ki, Allahdan Peyğəmbərə və Peyğəmbərdən siddiqlərin vasitəsi ilə cəmiyyətə yayılıb, onları qoruyub, belə deyək də o sağlam insani mühiti qoruyub saxlamaqdan ötürü gərək nə edəsinlər? Qurbanlıq versinlər. Şəhidlər, görürsən, o qurbanlığı verirlər. Dördüncü dəstədə salihlərdir. O salihlər nə edirlər? O salihlər həmin bax bura qədər olan mərhələni nə edirlər? Həq məşəlinə nisbət ta gələcək nəsillərə qədər vəzifələrini əməl eləyirlər və bu indiyə qədər dediklərimizin hamısını nə edirlər? Qoruyub saxlayırlar. Qoruyub saxlayırlar. Bax, misalının biri Həzrəti İbrahimdir. Tam kamili İmam Hüseyn əleyhissalamdadır. Dördü də İmam Hüseyin əleyhissalamın qiyamında mövcuddur. Dördü də. Bax, həm o peyğəmbər ki, girib cəmiyyətə Allahın hökmün bərpa eləməlidir. İmam Hüseyin əleyhissalam həmin o peyğəmbərliyi təzədən edədi. Çünki hədisdə də varımızdır. İslamın hədisi nəbəbi, bir növrəsi peyğəmbər tərəfindən qoyulub, bəqaul Hüseynidir. Təsisun nəbəvi bəqaul Hüseynidir. Təsisin peyğəmbər eləyib, amma bəqası İmam Hüseyn əleyhissalamdadır. İmam Hüseyn əleyhissalam Kərbəlada kötücündən elə demək olar ki, nübüvvət vəzifəsini əməl elədi. Ondan sonra onu yaydı. Ondan sonra ona qurbanlıq verdi. Ondan da sonra ta elə həmin inqilabı bu yerə bilirsiniz biz yaşadırıq. Əslən biz yaşatmırıq. Kərbəla bugünə qədər hələ heç kimlə yeməyib. Hamımız Kərbəladan yeyirik. And ola Allahın izzəti cəlalını. Kim elə bilər ki, istər balaca adam olsun, istər ta böyük adam olsun, bir dənə Allah burada deyə bilər ki, mən yaşadıram. Ondan qalan heç kim deyə bilməz. Bugünə qədər Kərbəla özü-özün yaşadır. Kim deyilə fikirləşir ki, Kərbəlanı bu yaşadır, səhv edir, Kərbəla bunu yaşadır. Biz onun süfrəsindən, qırağından yeriyik də. Ahirətimizi onunla düzəldirik, dünyamızı onunla düzəldirik. Elə deyir, izzətimizi, şərəfimizi onunla qoruyuruq. Mənliyimizi onunla qoruyuruq, adımız onlandır. Bax, büyünləri bizi vırırlar, ha.
Müslüman adıyla, ondan hak tarafı adıyla, mücahid adıyla, İngiliz adıyla, Fransız adıyla, ne adıyla, Yahudi adıyla, Mesih. Kimler ki bizi vururlar, hamısı ki, o Kərbəlanın hesabına biz vururuq. Bəs hərdən deyirdin ki, biz Kərbəlanı yaşatmırıq, Kərbəla bizi yaşadır. Bəli, o bizim vırılmağımız da yaşamağımızdır. Hazret Peygamber dedi, ne kadar millet içinde öleni varsa o millet yaşayır. Elə ki milletin içerisinde bir nefer tapılmadı hazır olsun özün yumruq altına, qılınc altına vermeye o millet öldü. Ki Ali Aleyhisselam'ın meşhur sözü der, ne kadar bize bela gelir o bela değil. En büyük bela odur ki bize bela gelmir. Siz elə bilirsiniz 50 ildir, 60 ildir, 100 ildir, məsələn Şveçariyada aramlıqdır. Onlar bilirsiniz elə yaşayacaq. Bir de onda görürsən ki, Latın milleti kimi məhv oldu, çıxdı, getdi. Niye? Çünkü insan nisyan sözündəndir, unutqandır, unudur. Hət gedir erməni ilə də qohum olur. Hətta indi gəlib ingilisə də qız verir. Amma bilmir məsələ nədir. Bu cürə məsələ davam edir, davam edir. Görürsən ki, heç bilmir kimdir. Qədim arvatlar deyirdi, İsa isə Musa'yı dedi, nə ondan, nə ondan. Deyirdiler, İsa isə Musa'yı deyirdi, nə İsa'yım, nə Musa'yım, Məhəmməd Əl-Müstəfa'yı. Allahümme səlləm. Aralarında belə danışardılar. Birindən də soruşdular, İsa isə Musa'yı dedi, nə ondan, nə bundan. Heç birindən deyirəm. Başa düşmürdü İsa'yı ilə Musa'yı nə deməkdi. Dedi, bəla, heç birindən. Allah vurmuş deyirsiniz, İsa'yı Musa'yı neşə oluram. Elə bilirdi, pis işdi. Hə, bir vaxta gəlir, insan o qədər qəflətdə olur, gəlib ona deyəndə salam mələkim, elə bir söyürsən onu. Sən müsəlmansan, itirir hər şeyin. Ona görə həzrət vurur ki, bəla deyil ki, bizə bəla gəlir. Bəla odur ki, bizə bəla gəlmir. Pəs bizə nə qədər bəla gəlir, yumruq atan var, deməli bizi qüvvə bilirlər öz qabaqlarında, yumruq atırlar da. Və niyə gedib İngilisə yumruq atmırlar? O ya bunların yumruq atmadığı adam özlərindəndir, ya da qabaqlarında heç nədir. Biz də ya özlərindən döyürük 100% ya da qüvvəyik. İki halda da ikisində də bizim üçün üstündür. Bu da bizə Kərbəladan gəlib. Həmin ayənin axırıncı mistaqı. Allah Muhammed Ali Muhammed xatırına bizi vəzifəmizə aşına qərar versin, acah möminlərdən qərar versin. Muhammed Ali Muhammed xatırına dünya və ahirət və Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şəfaətindən bir nəsib eləməsin. Allah tamam möminlərə bu bayramı mübarəkdər qərar versin. Axırıncı bayramımız qərar verməsin. Allah tamamən arzu eləyənlərə gələn ildə inşallah Məkkədə, Minada qurban kəsməyə qismət eləsin. İltimas dua eləyənlərin dualarını qəbul eləsin. Xəstələrə şəfayı acil inayət eləsin. Möminlərə halaldan bolluca ruzu qismət eləsin. Bərəkətli ömrə tay eləsin. Özündən möminlərdən başqa heç kimə möhtac eləməsin. Dinə kömək olanlara kömək olsun. Dinin başçıları yerin göyün bəlasından hifz eləsin. Bərəkətli uzun ömrə tay eləsin. Allah dinimizin düşmənlərin hansı məqamında var tezliyicə məhv nabud eləsin inşallah. Onlar rüsvaydı Allah Teala ahirət rüsvaylığını onlara dünyada da qismət eləsin inşallah. Muhammed Ali Muhammed xatirinə ağamız İmam Zamanın qəlbi nazəninin bizdən razı xoşunu deləsin. Zuhurunda təcil eləsin. Bizi o zuhurda köməkçilərdən qərar versin. Ağanın rikabında şəhid olanlardan qərar versin. Salavat zikr eləyir.